Xaricsan heç bir arıcılıq məhsulu gətirilməyib, ancaq bölgələrimizdən ə, bal məhsulları gətirilib ki, bunlar da bölgələrdən gələn məhsulların özləridir də müxtəlif növlərdədir. Məsələn biz indi yaxınlaşdıq arıcıya. Bu hara balıdır belə? Bu gədəbəy balıdır. Bəs bu, hey, bu? Bu da gədəbəy balıdır. Biri es... çiçək balıdır, biri meşə balı. <laughs> çiçək adına baxaq, çörək necədir? Bu nə balıdır belə? Bu çiçək balıdır. Yo yo, bax, meşə balı. Tamam, bu qəribə. Bunun da adı yaxşıdır. Meşə balı. İndi cisək balı. Hə, cisək balına da baxaq. Meşə balı belədən, yəni o qədər də şirin deyil. Tamam. İndi cisək balının dadına baxırıq biz. Həqiqətən də dadlarda fərqlilik hiss olunur. Meşə balı sanki Şirinliyi bir qədər azdır amma sətfalı həm şirin, həm də belə effektiv bir dadı var. Maraqlı pətəklərə də rast gəldik. Belə ki, bax bu ağacın içində arılar pətək qurub bal çıxarırlar. Elə biz də indi bunu mütəxəssisindən soruşacağıq görə bu necə baş verir? Belə. Məlim bu yəni necə olur belə bu, bax, bu pətək burada yaranır? Mən bu, bu kötüyü e, arı yaşayının üstünə qoymuşam korpusu. Arı yaşlıqları 2 korpus, 3 korpus olur. Bunu korpus əvəzi qoymuşam, içini olmuşam özüm. Onun içini arı, arı özü öyrübdü bunları. Fərz elə meşədə ağacda qoğuşlar necə arı öyrürsə, həmin qaydadır. Tərt təmiz baldır, dağan balıdır. Bu tam indi tam örüb çatdıra bilməyib, məhsuldarlıq biraz zəif olduğu şu yağmur, yağmurlu haval olduğu için tam dolur yoxsa bu hər yerini belə doldurmalı idi Ümumiyyətlə bir belə köçükdən təxminən nə qədər bal almaq mümkündür Burda hardasa bir 10 kq yaxın var da 8 şol da burada hardasa 15 şol ola ları görmək isə bizi daha da təəccübləndirdi, amma arıçılar deyirlər ki, bu təbii şəkildə ölmüş arılardır ki, hansı ki, onları toplayıblar və bu arıların suyu qaynadılaraq içilir, hansı ki, arıçılar bildirlər ki, bu müxtəlif sürxəstəliklərə dərmandır. Gəlin, gəlin. Gəlin Qahrayının Sarmaş kəndin bağından bula bunu yeyən On dəfə yə, vallahi Allahu akbar. Dəqiq, dəqiq on dəfə yər bu balı, bu bu balı. Bəli, bu ən də gözəl keyfiyyət. Bir dəfə yedim, ikinci dəfə mütləq istəyəcəm. Mütləq və üç dəfə siz yeyəcəksiniz, nə? Yoxlaya bilərsiniz. Buyurun. Balı yoxluyuruq. İstəsən yox, mən istəməyəcəm, amma verin, birini də verin. Buyurun. Bir də probelirəm. Bir də probelirəm. Həqiqətən də yaxşı baldır. Arıcının sözündə həqiqət var. Amma bəlkə də mən özüm bal yemək üçün belə bir söz dedim ki, yəni balı ikinci dəfə də yeyə bilib. Yəni Yarmarkada mumdan hazırlanmış kosmetik vasitələr də satışa çıxarılıb. Hər bir satıcının gətirdiyi məhsul yoxlamadan keçirilib və bundan sonra satışına icazə verilib. Vüsal Qaraçay, Tura Məmmədov, Lider TV.